Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün biz Sıxırdalanda Ağpaq yaşayış kompleksinin yaxınlığında, arxasında 7 nömrə məktəbin yanında bir mərtəbə, 3 otaqlı həyət evi təqdim edirik. Belə bir həyəti var. Yaşanmış bir mənzildir. Hal-hazırda mənzildə yaşayış var. Burada kombi sistemidir. Belə bir həyəti var. Opşi 1.3 sotun içərisində tikilmiş mənzildir. Mənzil kredit yolu ilə satılır. Mən indi qeyd eləyəcəm şərtləri. Açıqlama bölməsində də hamısı deyiləcək. Bütün şərtlər deyiləcək. Yerdən 5 daş kürsülüdür. Belə bir həyəti var. Daxil olduq mənzilimizə. Burada mənzilimizin koridor hissəsidir. Girişdən sol tərəfdə burada mənzilimizin qonaq otağı yerləşir. Belə bir qonaq otağı var. Belə bir qonaq otağı var. Qoşadaşdan tikilib. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb hazır vəziyyətdədir. Burada mənzilimizin bir yataq otağı yerləşir. Burada isə digər yataq otağıdır. Burada isə mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəxi var. Burada isə mətbəxi yerləşir. Demək, mənzil bu şərtlə satılır. İlk ödəniş 20 min manat. Etibarnamə, davernus yolu ilə 14 ili qalıb. Aylığı 322 manatdır. 14 ili qalıb. Aylığı 322 manatdır. Etibarnamə, davernus yolu ilə satılır. 50 illik davernusla. Mənzil bu yolla, tək şəxsiyyət vəsiqəsi ilə və etibarnamə yolu ilə satılır. İlkin ödəniş 20 min manat, təkrar edirəm. 14 ili qalıb, aylığı 322 manat, etibarnamə yolu ilə satılır. Hal-hazırda mənzildə kirayə qalır. Daha ətraflı məlumat əldə etmək üçün qeyd edilmiş nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bugünə bu qədər, sağ olun.